Ümid edirik ki, Cənab Prezidentin müşavirəsində başına aşağı salıb duran bəzi məmurlar dövlət başçısının sərt tənqid və xəbərdarlığından nəticə çıxaracaq. Axaraz xəbər verir ki, bu sözləri millət vəkili Qənirə Paşayeva qeyd edib. O bildirib ki, Prezident xalqın həmin məmurlara demək istədiklərinin hamısını onlara ciddi narazılıq və sərt xəbərdarlıqla söylədi. Stat, Prezident İlham Əliyev hər zaman söylədiyi biz hamımız. Məmurlar, millət vəkilləri, xalqın xidmətçiləri yanaşmasını bu müşavirədə də ortaya qoydu. Görünən budur ki, məsələ təkcə tənqidlə bitməyəcək. Ölkənin enerji sistemində yaranan problemin səbəbkarları qanun qarşısında cavab verəcəklər. Cənab Prezident bunu çox ciddi məsələ kimi qeyd etdi və irəli sürülən səbəbləri əsaslı hesab etmədiyini açıq şəkildə bildirdi. Azərenerji sədrinin qəzanın səbəbləri ilə bağlı açıqlamasına isə ən gözəl cavabı Cənab Prezident verdi. Utanmalısınız, dedi. Utanmalısınız xalq və ölkə qarşısında. Xalqa nə qədər əziyyət verdiyinizdən utanmalısınız, dedi. Cənab Prezident vətəndaşlara təşəkkürünü xüsusi vurğuladı. Kritik zamanda öz işinin öhdəsindən peşəkarlıqla gələn qurumları da qeyd etdi. Millət vəkili bildirib ki, müşavirədə çox ciddi mesajlar vardı. Stat, bu müşavirə əslində bütün qurumlara bir xəbərdarlıq idi. Cənab Prezidentin insanlarımızın qəza ilə bağlı üzləşdiyi problemlərin qısa zamanda həlli tapşırıqlarını bəzi qurumların tezliklə həll etməsi lazımdır. Təşəkkürlər Cənab Prezident. Hər zaman olduğu kimi bu müşavirədə də xalqın mənafeyinin hər şeydən üstün olduğunu ortaya qoydunuz.